Müğənni İbrahim Borçalının oğlu Rəhimin ölüm il dönümüdür. İfaçı mərhum övladının fotosunu yayımlayıb. İbrahim Borçalı Şəkilə "Nə qədər ki biz varıq, sən yaşayırsan" sözlərini yazıb. Qeyd edək ki, İbrahim Borçalının oğlu 2020-ci ildə 22 yaşında Gürcüstanda avtomobil qəzasında vəfat edib. İfaçının bir qız övladı da var. Aparıcı Lamiyə Ələkbərova valideynlərə səslənib. Aparıcı səhər görüşləri verilişində valideynlərin övladlarını müğənni etmək istəyini tənqid edib. "O vaxtlar oxuyana qız vermirdilər. Valideyn övladını oxumağa qoymurdu. Amma indi istedadı yoxdur. Zorla deyirlər ki, istedadı var. Yaxşı yoxlamadın. Zorla istəyirlər övladı aktyor müğənni etsinlər. Tək ki televiziyada olsunlar. Uşaq istədi, istəmədi, oxumalısan" deyirlər. "O vaxt gedib uşaqları İncəsənət Universitetində seçib zorla gətirirdilər. Əgər uşağın istedadı yoxdursa, dəyməyin ona. Hamı uşağını məşhur etmək istəyir, amma nahaq."